Ermənistanın növbəti hərbi təxribatı ilə bağlı cinayət işi başladılıb. Bu barədə Respublika Hərbi Prokurorluğu məlumat yayıb. Bildirilib ki, 11 aprel 2023-cü il tarixdə Ermənistan tərəfinin növbəti təxribatı zamanı baş vermiş məlum hadisələrlə əlaqədar olaraq Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.2.12 milli, irqi, dini ədavət və ya düşmənçilik niyyəti ilə qəsdən adam öldürmə və digər maddələri ilə cinayət işi başlanılaraq təxirəsalınmaz zəruri istintaq hərəkətləri həyata keçirilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaqdır, deyə məlum. Bu matta bildirilir.